Məhkəmə növbəti tiktokerlər barədə qərar çıxardı. Polis tərəfindən TikTok əməliyyatlarında saxlanılan Vaqa ləqəbli tiktoker Vüqar Zeynalovun həbs müddəti uzadılıb. Lentaz xəbər verir ki, bu barədə Bakı şəhər Nərimanov rayon məhkəməsində keçirilən prosesdə elan edilib. Hakim Xalidə Əlisoyun sədrliyi ilə keçirilən prosesdə tiktokerin həbs müddəti 1 ay uzadılıb. Bundan əlavə polis tərəfindən saxlanılan digər tiktoker Magerramov ləqəbli tiktoker Əmrah Məhrəmovun da həbs müddəti uzadılıb. Bakı şəhər Nərimanov rayon məhkəməsində keçirilən hakim Hafiz Kamranovun sədrliyi ilə baş tutan prosesdə tiktokerin həbs müddəti 2 ay uzadılıb. TikTok əməliyyatlarında polis tərəfindən saxlanılan Xazain ləqəbli tiktoker Vüqar Kərimovun da həbs müddəti uzadılıb. Nərimanov rayon məhkəməsində keçirilən prosesdə hakim Gültəkin Əsədovun sədrliyi ilə tiktokerin həbs müddəti 2 ay uzadılıb.